gözlər saatda, axşamın tamamda, ailənizin xəzərində, nəsib olsa efirdə, maraqlı məqamlar, tanınmış insanlar, sizləri əyləndirəcək, maraqlı rubrikalar, hamı həyəcanla gözləyir, və budur qarşınızda, nəsib ol, nəsib olsa, bir saat ərzində sizinlə nəsib olsa, xoş anlarımızı bölüşəyik, nəsib olsa. Hafta içi her gün nasip olsa.
Bəli, milli musiqi alətlərinin gözüdür tar. Tarlı, ifalı, deyib gülməkli, rubrikalı, əyləncəli Azərbaycan telemekanının yeganə 2 mərtəbəli şousu ailənizin Xəzərinin nəsib olsa axşam şousu başladı dostlar. DJ Kənan da tardan ilhamlanır. Tar ümumiyyətlə elə bir musiqi alətidir ki, tar uzaqlara aparır. Tar insanı kosmosa qədər qaldıra bilər. Başqa bir dünyanın sakinidir insanı. Əsas odur ki, o tarı dinləndirən, o tarla danışa bilən, o tarla bir ürək, bir ruh olan sənətkar olsun. Təbii ki, gənc yaşında da sənətkar olmaq hər musiqiçiyə qismət olmur. Amma bizim ilk ifamızı nəsib olsa da sizə təqdim edən virtuoz ifaçı. Şəhriyar İmanov qonağımızdır. Buyursun, xoş gəlib, səfa gətirib. Axşamı xeyir olsun onun da. Musiqiçiləri salamlayıram, xüsusilə də bəbir-bəbirli, dəhşət istedadlı bəstəkar, aranjmançı, dostumuz və salamlayıram. Şəhriyar, xoş gördük sizi. Mikrofonunuz yoxdur. Gəlin, mikrofonu təqdim edim sizə. Feyziyab alırıq. Sağ olun, çox sağ olun. İlk öncə dəvətə görə dərin təşəkkürümü bildirmək istəyirəm. Gözəl kollektivinizə dərin minnətdarlığımı bildirmək istəyirəm. Qoy bu verilişiniz çox uzun ömürlü olsun. Var olsun. Özdə qeyd edim ki, Şəhriyarın ifasını tək azərbaycanlılar deyil, dünyada istənilən Azərbaycan musiqisi günləri olanda dünya xalqlarının hər bir zövqlü nümayəndəsini tar sehrinə bürüyə bilir. Tarı ruhunu duymaq, tara bir ruh vermək hər xanıma da qismət olmur peşəkarcasına. Bir dəfə bizim qonağımız olub, amma bu axşam o bizim rubrikalarımızda bir bəy istedadlı tarzənimiz, bir xanım tarzənimiz. Xanım tarzənə də tarzən deyirlər, yoxsa tarzanə. Məsələn, belə deyirlər də, elə yoxdur, elə tar. İndi özündən soruşarıq. Çox istedadlı. Humay Qədimova gəlir, dostlar. Çox sağ ol. Yox, gəl belə eləyək. Valla, bu zərif əllərə tarda gözəl yaraşır. Gül çiçək də gözəl yaraşır. Xoş gəldin, Humay. Çox sağ ol, Nəsib, çox sağ ol. Təşəkkürümü bildirəm və hər kəsi salamlayıram. Qonaqlarınızı da salamlayıram. Şəhriyarı da bu günləri gördüm, mən çox sevindim. İlk dəfə danışdıq. Şəhriyar mənim tələbə yoldaşım olub. Bir kursda oxumuşuq, konservatoriyada bir təhsil almışıq. Və mən bu günləri gördüm, çox sevindim. Və həmçinin Şəhriyarın hər zaman uğurlarına da sevinən bir tələbə yoldaşı, bir sənət yoldaşı, bir Azərbaycanlı, bir musiqiçi, bir musiqini sevən. Sizi gördüm, sevindim. Gördüm mən səhnə arxası necə zövq alırdı və başqa bir aləmə getmişdi hamımız. Xoş gəldin, öz evimizdə kimi hissədin. Edelweiss-dən gözəl çiçəklərimiz, gözəl ulduzlarımız üçün biz Edelweiss-i seçirik. Və bizim nəsib olsanın fərqi ondadır ki, gələn qonaqlar tək sizi əyləndirmirlər, əziz tamaşaçılar. Özləri də əylənirlər. Günün sonunda, bu yorğun günün sonunda harada, təbii ki, studiyada olmaqlarından və yaxud da tədbirdə olmaqlarından asılı olmayaraq özləri də istirahat edirlər, əylənirlər və bu axşamda əyləncəmiz boldur, rubrikalarımız var və üç cəngavər gəlir. Öncə qürur söyləyirlər, öncə qürur, sonra aşk. Sevgi dolu bir axşamda, pozitiv bir axşamda istedadlı üç cəngavər. Şeron qrupu gəlir, dostlar! Bir şey olmadı ki son görüşü unut
Musa. Bir başkası bize baksa, düşüner ki sen haklısın. Her birimiz sevmek için ümit dolu bir yoldayız. Nasıl oldu anlamadım. Bay, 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 bay. Üç kat, buyurun, buyurun, eləşin. Ayaq üstü dayanacaqsa eləşin. Öz evinizdir, öz evinizdir, dostlar. Məlik, Zaur, Ülvi, Şeron qrupu. Burada təbii ki, ifaçılar instrumentalistlərə qarşı. Tarzənlər və Şeron. Əminəm ki, Şeron qrupu sevinirlər də bu gün nəsib olsa gəlməyin. Amma bir balaca peşmançılıqları olacaq. Öncə qurur, sonra aşk söylədilər. Aşqdan danışacaq, amma bizim rubrikamız gəlir. Etiraflara hazır olun. Bir cümlə ilə həyatınızın etirafı səslənəcək. Siz səsləndirməsəz, mən səsləndirəcəm. Nəsib olsa, etiraf olsa. Deməli, dostlar, həyatınızın heç zaman, heç yerdə səsləndirmədiyiniz etirafını səsləndirirsiniz bir cümlə ilə. Ola bilər, məsələn, uşaqlıqda haradasa meyvə uğurramısınız və yaxud da sevgi etirafı ola bilər, ola bilər və yaxud da, məsələn, ola bilər ki, deyirsiniz, məsələn, tədbirin sonunda pulu düz bölməmişəm, mən çox götürmüşəm filan məsələlər ola bilər. Ülvi, buyursun, Ülvünün etirafı. Sadaladığım hamısı, yəni... Hamısı olub. Yəni, pulu çox götürmüşəm, yəni, sevgi etirafı eləmişəm. Sevgi də etiraf eləmişəm, sonra ağacdan meyvə doğramışam, nə bilim. Onların hamısı... Amma bizim Fərid Rızayev mağazadan pendir oğurluyub uşaqlıqda, bir olsam. Pendir yox. Etirafını yəni... səsləndir, Ülvi, buyur. Bax bizim elçinə. Elçin o qədər etiraflar yığılıb qalıb ki, hamı ona etiraf edir, onun etiraf kamerasına. Etiraf eləyə bilərəm ki, olayla bir, belə, həyatının birdən etirafı. Bir həyatımın etirafı.
Yəni sən etiraf etməsən, mən hamının yerinə eləyə bilərəm etiraf. Buyur Məlik, buyur. Deməli, da keçib də bunu deyək də. Bizim Tərlanı tanıyırsınız da. A, onu tanıyır. Onu sizdən məşhurdur. Biz Almaniyada qonaq idik. Aha. Denən. Deməli, ayaqqabı orada razmerlə idi, da məsələn. 43 razmer. Ayaqqabı razmerdən idi. Yox, yox. Yox, davam var. Ayaqqabı deməli 43 razmer, məsəl üçün deyək ki, 120 eurodur. Amma ki, məsəl üçün, qoyublar 40-a kimi razmerləri qoyublar, məsəl üçün, 60 euroya. Aha. Bizim yanımızda bir nəfər var idi. Götürdü o qiymətin içindən bu birisi ayaqqabının içində qoyduq. Elə Tərlana 60 euroya ayaqqabı aldıq. Yəni belə. O sizin içinizdən kimdirsə? Zaurdu o. Zaur deyil. Zaurdur. Oydu, mən də etiraf eləməliyəm də. Yomon yerdə axşamladıq. Yox, sən onu etiraf eləmə də. Yəni, olub da, bizdə də belə bir şeylər olub. Hə? Nə? Mən elədim hamını. Siz nəsə güzlədirsiniz. Mən hamının əvəzindən elədim. Yəni, belə bir ham oğru tanıyor. Bizim əlimizə Ülvünün Instagramının direkti keçib. Ya özü etiraf eləsin, ya biz nümayiş etdirəcəyik onu. Direktdə nə ola bilər ki? Direktdə heç nə. Nə olur direktdə? Təşəkkür eləyən olur. Aha. Ondan sonra öz sevgi etiraflarını, belə deyək də. Təbii ki, sənətinizi sevən insanlar, pərəstişkarlarınız. Hə, mən buna təbii ki, etiraf eləyirəm. Var belə bir şey. Etiraf elədi. Amma Humay xanım, sizin etirafınızı biz istəyirik. Həyatınızın etirafı. Ola bilər. Sənətinizlə bağlı olsun, ola bilər uşaqlığınızla bağlı olsun, amma həyatınızın etirafı olsun, heç yerdə səslənməyən etiraf. Etiraf edirəm ki, uşaq vaxtı oğlan kimi olmuşam. Çox dəcəl olmuşam və etiraf edirəm ki, indi ev işlərini bacarmıram. Bir subay xanımın bunu etiraf etməsində böyük cəsarət lazımdır ki, ev işlərini bacarmıram. Etiraf edirəm. Bacarmaq da istəmirəm, yəni bacarmaq da istəmirəm. Yox, gələcəyə doğru yəni ona məşq eləmirəm, amma belə də yəni hal-hazırdakı vəziyyət odur. Yəni, real vəziyyət budur. Real vəziyyət budur, biləs. Şəhriyar, sən də subaysan ya evli? Bir neçə gündən sonra toy mərasimi olmalıdır. Onda bax bu subaylığından istifadə eləyərək, həyatının son subaylıq etirafını elə qardaş. Subaylıq toy qabağı. Onda bəlkə elə sevgi etiraf edəsən, ən gözəl etiraf olar. Sevgimi etiraf eləmişəm, bəli. Yəni, etiraf eləmişəm ki, bu yaxın günlərdə toy mərasimi baş tutmalı. Amma bir şey deyim, sənətlə bağlı mən bir şey etiraf eləyərdim ki, hətta orta ixtisas məktəbində oxuyanda artıq bir neçə müsabiqələrdə qalib olmuşdum. Amma hələ də mən futbolçu olmaq arzusundaydım. Hətta o illərdə mənə kimsə deyəkdir ki, bəli, bu sənətə at, səndən yaxşı futbolçu olacaq, mən atardım. Belə-belə etiraf edəyəm. Futbolçu olmaq. Amma sonra gördüm ki, gecdir. Amma deyim ki, o faktura var, futbolçu fakturası. Yəni, oynurdum, yəni məhlə-məhləyə biz qanlı döyüşlər gedirdik bizə. Humay xanımın bir ifası səslənsin, sonra sizin məntiqinizi yoxlayacaq.
Təşəkkürlər. Humay xanım, təşəkkürlər. Gözəl ifaya görə, amma hə, ifa olundu. İndi isə qonaqlarımızı növbəti rubrikamıza dəvət edirik. Məntiqinizi işə salacaqsınız. Çünki nəsib olsa, məntiq olsa gəlir. Şəkillərdən ibarət kompozisiya izləyəcəyik. Monitorda Şəhriyar sağda Humay xanım. Baxın, dağlar. Hə, bu, bunu indi birinci etap odur ki, siz bu şəkillərin nə yaratdığını, yəni bundan hansı məntiq yaranır? Əgər çətini çəksəniz, söyləyəcəm. Ortaq nöqtəsi nədir bu üç şəkilin? Dağ, qar, sarı adam. Sarı adam. Qar yəni ki, qış. O da ki, günəş olar da, isti, hərarət. Şəhriyar, mikrofonu götür. Ola bilər ki, sən daha... Vallahi mən bir sözlə burada ifadə eləmək lazımdır məntiqi, yoxsa... Kim dedi onu? Dağların başı qar olar. Dağların başı qışda qar olar. Bəli, bu bir mahnıdır. Dağların başı qışda qar olar. Ona görə mahnıdır. Yəni, mən deyəsəydim mahnıdır, tapacuyduz da. Yəni. Bravo, bravo. Gəlin biz belə hesablayaq da. Tarzənlər. Sarı adam nə demək? Sarı köynək olardı. Yar-yarı görməsə. Rəngi sarı. Sarı adam. Cavab qəbul olundu. Cavab qəbul olundu. Tamam, düzdür. İkinci. Tara aid olsun. Tara aid nəsə yazdı? Tara. İtalyan futbolçu Balotelli, Saz, İbrahim Borçalı. A, burada. Telli, Saz, Borçalı. Olar mən deyim. Nə? Mən deyim. Sənin o qara telləri. Yox, yox. Balotelli, İbrahim Borçalı, Saz. Balotelli də telli sözü var. Telli, aşıq, Saz. Aşıq telli borçalı. Aşıq telli borçalı. Şəhriyar əslində elə bil o məntiqə daha tez gəlmək istədi. Yəni, Balotelli, İbrahim borçalı və Saz. Aşıq telli borçalı. Aşıq telli borçalı. İbrahim borçalı. Tam adı elə gedirsə. Şəhriyar, super. Bir aşıq telli borçalı da elə gedir. Gəlin üçüncü şəkillərdən ibarət kompozisiyaya baxaq. O nədir? Halvadır, nədir o? Deməli, halva, zurna... Zurnaçı, mahnıdır o da. Halvaçı... Qızı buraxarsan öz başına zurnaçıya, halvaçıya gedir. Ay, məli! Qızı öz başına buraxsan, ya halvaçıya gedir, ya zurnaçıya. Ümumiyyətlə, Şeron qrupu milli atalar sözləri, gözəl deyimləri... Köhnələrdən qalmışıq. Biz köhnələrdən zaten... Siz kocamansınız, öz ağamızınız. Kod almışıq. Nikolayın Şeron qrupu. Nikolayın vaxtından. Dördüncü şəkil. Almaz Ələsgərli, Brilliant Dadaşova, Yaqut Babayeva. Bunlar daş atları da, bahalı daş atları. Bahalı daş atları. Daş atları. Zinət əşyaları. Bahalı daşlar. Yəni biz... Yəni bu biləni idi. Saniyə çəkmir, ha. Yəni saniyə çəkmir. Bizə biraz ağır... Sizi Preyringə, Yaşdok Cekaqdaya görmək. Məhəbə, dörd dənə sualdan dördünü biz cavab vermişik, hə? Yox, biraz ağır olsun. Hədiyə var nəsələ? Beşinci, hədiyəni görəcəksiniz. Hədiyə, pələngi hədiyə eləyəcəyik sizə, prodüser kimi. Beşinci şəkillərdə ibarət kompozisiya. Novruz ba... Futbol. Yaşıl meydança, qapı... Tofiq Bəhrəmovdur. Futbol. Futbol imi? Futbol. Onda belə deyə də, ən pasiv Şəhriyar çıxış elədi. Ona görə də ona cəza nə ola bilər? Onun ifasını dinləyək. Hamımız feyziyab olaq. Şəhriyar İmanovdan növbəti canlı ifa və buyursun. Amma tapşırıq olsa olacaq. Tapşırıqlarımızda hələ... Bay, bay, bay. Nə oyuncaqlarsınız?
Artıq şərhə ehtiyac yoxdur. Artıq şərhə ehtiyac yoxdur. Hər bir işdə, hər bir sənətdə nəsə axtarıb bir o izuminka deyirlər, nəsə bir şey tapanda bəs açığı belə deyə də doymadığı ifadan şəhər yar. Bravo. Bravo, əhsən. Bu belə bir cihazdır, yəni gördüyünüz kimi bu çalırsan və o təkrarlayır və o altda artıq müşahidə yaradır və üstündə sən solo çalma imkanı yaradır. Əslində bu dünyada çoxdan var, sadəcə bizdə biraz gecikmiş olmuşuq, yəqin ki, yanılmarıq. Və tarda ilk dəfə idi mən bunu tədbiq elədim. Bu geniş kütləyə də ilk çıxışım idi bu cihazla. Gələcəkdə bir çox proyektlər fikirləşirəm bu cihazla. Yəni ilk dəfə nəsib olsa da bəli, bu cihazla. Bəli, ekskluziv nəsib olsa da Şəhriyar İmanov o dünyanın istifadə etdiyi cihazı tarla elə dilə gətirdi ki, artıq bugündən sonra, nəsib olsadan sonra bütün dünyada bu tarın o cihazla maraqlı improvizələrini görəcəksiniz. Amma mən təklif edirəm ki, belə bütün heyətə deyirəm. Biz bir dəfə də sizi dəvət edəcəyik, ikinizi. Bir duel, duet falan belə canlı ansambl, böyük bir geniş ansambl. Əslində bir şey deyərdim sizə. Bizim çoxdan bu duet istəyimiz, arzumuz dillərdə hələ ki sözdə, hələ ki söz, hələ ki, hələ ki sözdədir, doğrudan da. Navaqdan da Şəhriyar mənə, mən Şəhriyara yəni təklifimizi vermişik, amma nəsə görüşə bilmirik. Amma biz bu, bəli, o sözü sizdən alırıq. Səbəb olsun bu. Hə? Mütləq, inşallah. Yəni bu bizim üçün də böyük bir uğur olacaq. Aprel ayının sonlarına hazırlaşın. Böyük məmnuniyyətlə. Danışdıq. Hazırlaşın və gözləyəcəyik sizi böyük məmnuniyyətlə. Şəhriyar, bu yaxınlarda qastrol səfərindən qayıtmısan? Bəli. Haradaydı, hansı? Ukraynanın Dnepr şəhərində. Ukraynadan danışma, Şeron qrupu xatirələrə dalacaq indi. Bəli, orada bizim həm yerlərimizin böyük bir Novruz şənliyi keçirilirdi və bir çox səhnəmizin ulduzda ilə bir yerdə həmin konsertdə iştirak elədiyi və çox uğurla keçdi həmin konsert və qarşıda da yenə səfərlərimiz var. İnşallah, səfərlər bol olsun. Əsas odur ki, Azərbaycan qədim musiqi alətimiz tarda sən dünyanın, dünya musiqisini və o improvizələri edib bütün hamının marağına səbəb ola bilirsən. Önəmlisi odur ki, əlbəttə bu indi Novruz bayramı idi. Burada həm yerlərimizi şənləndirmək, sevindirmək lazım idi. Amma önəmli olan tarı həm yerlərimiz, bəli, çox gözəl qarşılayır öz yerində. Amma xarici publikanın önündə səsləndirmək daha önəmlidir. Var olasız, bravo. Siz sağ olun. Arzu edirəm ki, bu yaradcılıq istəkləriniz, fantaziyalarınız aşıb daşsın. Yeni-yeni uğurlar, yeni-yeni layihələr və Humay da bu yaxınlarda, səhv eləmirəmsə, bir qastrolda səfərdə idi. Biz də Mədəniyyət və Turizm Nazirliyinin dəstək xətti ilə və Almaniyanın Berlin şəhərindəki səfirliyinin Novruz bayramı konserti münasibəti ilə təşkil olunmuş konsert idi və fərqli cəhət o idi ki, muğam üçlüyü kimi, yəni qızlardan ibarət muğam üçlüyü və hamımızın tanıdığı Gülay Zeynallı ilə xanəndə birlikdə səfərimiz idi. Çox gözəl səfər oldu, çox gözəl orada bir neçə ölkələrdən ibarət musiqi heyəti iştirak edirdi və hər kəs öz belə deyək, musiqisini təbliğ edirdi və Novruz abu havasında olan bir konsert təşkil olundu. Çox uğurla, çox bizim musiqini çox gözəl şəkildə qarşıladılar. Tək elə, bax, bizim simamızda və başqa musiqiçi dostlarımızın simasında hər zaman Azərbaycanın bayrağı, musiqi mədəniyyəti daha da ucalarda olsun. Amin, var olasın, və biz buna çalışmalıyıq. Var güclə çalışmalıyıq. Çünki hal-hazırda bunu adət ənənə şəklində biz davam elətdiririk. Bəli. Bu bizim üzərimizə düşüb. Gəl-gədə də çətinləşir bu missiya, çünki əcnəbilərə bizim musiqimizi sevdirmək məsələsi var. O, fişka olmalıdır. Bəli, bəli. Özdə bilirsiniz, dövr, informasiya dövrüdür. Yəni, sən heç də sadə bir şeylə təcrübələndirə bilmirsən tamaşasını. Yəni, burada iş 1-2 çətinləşir və ifaçılar da günü-gündən artır, gözəl ifaçılar yetişir və burada artıq böyük bir rəqabət meydana gəlir və bu rəqabətin olması əslində biz ifaçıları sevindirir. Çünki rəqabət olan yerdə inkişaf var, inkişaf olan yerdə isə yeni-yeni tapıntılar var.
sağlam, güclü rəqabət olanda inkişaf da əla olur. Arzu edirəm ki, təbii ki, hər şey ürəyinizcə olsun. Və elə bizim bu duetimiz, duelimiz xanım ifaçılar olar inşallah və bəy ifaçılar. Hə? Belə bir nəsə bir olar, olar, amma maşallah yerimiz geniş. Əlbəttə ki, yəni o heç o belə deyək də zaten o var. Zaten o bizdə də var. Şəhriyarın özündə öz ansamblu var, amma Şəhriyarla Humayun ifası daha olsa, yəni biz bunu onsuz da istəyirik, çox bəyənirik. Biz orijinal bir şey fikirləşirik. Hə, mütləq. Biz gözləyirik. Mütləq. İlk dəfə olaraq nəsib olsa da o orijinal layihəni görəcəksiniz. Şaron qrupu da təbii ki, hamı xaricilər bizi sevir, onlar da xariciləri sevirlər. Mən əslində, dostlar, təbii ki, Şaron qrupunu uzun illərdir dostluğumuz var, tanıyıram. Yəni, səmimi idi, amma bəzi məqamlar zarafat da, evdə birdən baxırlar filan. Sonra nəyəsə bahis olmayıb. Sonra elə olsun ki, subay qalmayasınız da. Dostlar, bizim növbəti rubrikamız var və növbəti rubrikamızda tapşırıqlarımız olacaq. Hazır olun, rahatça suyunuzu, çayınızı nuş edin, nəsib olsa, tapşırıq olsa. Və biz də dünyada fərqli bir verilişik. Çünki bu verilişin yeganə verilişik ki, şəxsi pələngimiz var. Binəqədi pələngi. O pələng ev pələngidir, tərbiyəvi pələngdir, belə adamın əlindən tutan pələngdir və onun da elə hitləri var ki, o bir hiti məşhur elədi, bütün dillərə düşdü. İndi pələngin eksklüziv yeni hiti gəlir, dostlar. Tapşırıq olsa da, tapşırıqları pələngimiz gətirir. Yeni hiti ilə. Ağlanı da. Əminik ki, bu sənin gəliş mahnında soundtrackin partladacaq. Akvariumu götürürəm, pələngi yola salırıq. Hər zaman qonaqlarımız özləri seçirdi tapşırıqları, amma bu dəfə sizə özəl tapşırıq hazırladıq. Hazırsınızsa başlayırıq. Tarzənlər qrupu və Şeron qrupu. Beləliklə. Pələn, yaman güldün ha, infarkt olarsan, yavaş ol. Şeron qrupu, Tarzənlər qrupu. Buyurun, zəhmət olmasa. Hələ açmırıq, zəhmət olmasa. Şeron qrupu açır və ucadan zəhmət olmasa. O biri komandaya bu atalar sözünü başqa sözlərlə başa salın. Amma sizə verilən bu deyimdən söz olmasın. Ha. Ha. Hansısa bir atalar bunun sözünü götürür. Yox. Yəni bunun sinonim. Burada bunu bildiniz də. Hərəkətlərlə ola, başqa sözlərlə ola bilər. Ayağa qalxa zəhmət olmasa. Gəlin fəxri kürsümüzə. Tarzənlər qrupu. Baxın, pantomima şəklində. Pantomima da ola bilər. Bilirəm ki, sənin aktyorluq qabiliyyəti yüksək səviyyədə. Tarzənlər baxır. Şeron qrupu, mən öz notumu götürüm. Atalar sözü də bu. Bu bir məsəldir. Məsəl, atalar sözü. Hə, sən bildin. Deqə. Burada mən... Bağdatda kör xəlifə. Bay, bay, bay. Burada mənəm Bağdatda kör xəlifə. Maşallah. Biz başqa aləm. Biz bilmirik. Deməli, Şeron yaxşı başa salır da. Çətinləşdirin. Belə... Gələn dəfə bir 200 kiloqramlıq ştanga qoyacam bura. Və bu kürsü eksklüziv olaraq Şeron qrupuna təqdim olundu. Buyurun, siz artıq bugün də verilişin aparıcısınız. Buyurun, əyləşin. Amma indi Tarzənlər qrupu. Dərd bizim dərdimiz. Zəhmət olmasa, heç zümzümə eləmirsən Şəhriyar. Bir dəqiqə. Tapşırığımız da ondan ibarətdir ki, bizim Tarzənlər komandası mənim təqdim etdiyim mahnını rola girərək duet şəklində ifa edirlər. Tarda Şəhriyar ifa edir Humay Qədimova. Məhəbbət eşq ilə çırpınır ürək. Nə rahatlıq bilər, nə də
sen sevirsen ama ki neden? Bilirəm sevirsen ama ki neden? Eşkimi qəlbimdə sən gizlədirsən. Eşkimi qəlbimdə sən gizlədirsən. Oğlan, oğlan, oğlan gəlmə dalınca. Sənə hədimərəm nişan olunca. Oğlan, oğlan, oğlan gəlmə dalınca. Sənə hədimərəm nişan olunca. Thank you very much. Şəhriyar, Humay. Buyursun, Humay Qədimovam növbəti ifası nəsib olsun. Bravo, Humay Qədimova. Təşəkkürlər və bu məqam bir neçə dəqiqə təbii ki, bizim dəstəkçilərimiz, dostlarımıza təşəkkür bildirəcəyik. Nəsib olsanın baş sponsoru Zinka Mega balıq yağıdır. Artıq çox populyar olan Zinka Mega balıq yağlarının demək olar ki, bütün xeyirli tərəflərini bilirik. Uşaqlarda diqqət pozulmasının qarşısını alır. Yaddaş qavrama məntiqi təfəkkür formalaşdırır. Bilik və IQ bacarığını artırır. Məktəbə qədər məktəbli uşaqlara bu balıq yağından istifadə etmək uşaqların intellektual inkişafına müsbət təsir göstərir. Beynəlxalq Dad və Keyfiyyət İnstitutu tərəfindən yüksək dad mükafatına layiq görülən Zinka Mega balıq yağı balıq dadmır və qaşıq formasındadır. Uşaqlar onu sevərək içir, amma böyüklər siz də heç düşünmədən
Zinka Mega'dan istifadə edə bilərsiniz, amma içməmişdən öncə yaxşıca qarışdırın. Təşəkkürlər baş sponsorumuz Zinka Mega'ya. Verilişimizin ən rəngarəng sponsoru Sopsan. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuretan qrupu, yol çizgi boyaları, dekor mineral suvaq, kafel metlaq yapışdırıcıları, granit kley, su izolyasiya sistemləri ilə yanaşı, poliuretan köpük və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz. 5-cə dəqiqəyə ilə yerindəcə mağazadan ayrılmadan əldə edə bilirsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə, Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə. Sopsan, dünya boyandıqca gözəldir. Növbəti sponsorumuz Qaraca. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Qaraca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı və evlilər üçün sadiqlik rəmzidir. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 parça granit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Qaraca, paylaşacağımız çox şey var. Növbəti təşəkkürlərimiz sponsorumuz Fuga Mebelə. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebelləri və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel'də 2017-ci ilin kolleksiyalarında 40% endirim kampaniyası hələ də davam edir. Vaxt itirmədən bu kampaniyadan yararlanaraq siz də zövqünüzü oxşayan rahat mebellərə sahib olun. Ünvan Babək Prospekti 21/99. Elə bizim dəyərli qonaqlarımızın əyləşdiyi bu divan dəsti də Fuga Mebel'dəndir. Çox rahatdır. Necə rahatdırsa, Məlik yuxuluyur. Yuxusu gəlir artıq. Və təbii ki, mənim öz təşəkkürlərim var hər zaman olduğu kimi. Geyinmə görə Made in Azərbaycan, Emiland, Hikmət Hüseynov, təşəkkürlər. Sizin də Emiland-dən bir dəstiniz olsun. Bu rahatlığı, bu şıqlığı hiss edin. Saç düzümmə görə dostum, peşəkar saç ustası Tural, Master Tural Trend Studio təşəkkürlər. Və bizim nəsib olsa da çəkilən peşəkar şəkillər İSKA alt xətt İsmailov Instagram səhifəli Ulduz Fotoqraf İSKA-ya aiddir. İSKA, təzə forma seçdi, nə özünü göstər. Özünü heç sevmir. Özünü ekranda görəndə bu insan əriyir, şam olur. İSKA, təşəkkürlər. İSKA dişlərinin təmizliyinə fikir verir, saqqızı da ağzından çıxartmır. Təşəkkürlər, İSKA, Ulduz fotoqrafımız. Bizim Ulduz DJ-imiz Kənan. Təşəkkürlər, Kənan. Hamıya təşəkkür etdi, yox, Edelweiss qalıb. Biz güllərimizi yalnız və yalnız Edelweiss-dən əldə edirik. Çünki gözəl xanımlara ən gözəl güllər Edelweiss-dədir. Təşəkkürlər Edelweiss və nəsib alt xət olsa bizim Instagram səhifəmizdir. İzləyin və biz reklamlardan sonra nəsib olsa davam edəcəyik. Təşəkkürlər və deyirəm, ümumiyyətlə, tar möcüzəvi alətdir. Həqiqətən də tar, görürsünüz, həm bu ritmik mahnılarla... Biz üç nəfər olmuşuq, ha, artıq. Ha, üç, artıq. Üç-üçə deyil. Gəl, qoy, mən deyim özün, qoy, mən. Hə. Tarı vabşı mən xoş deyirəm, ən sevimli alətimdir və ilk dəfə DJ-li arasında tarla mən eləmişəm. Bu Azər dostumdur, Azər dostuma salamlar buradan, onunla mix eləmişik. Bu bizim miximizdir. Çox sağ ol, Kənan, biz şad olduq ki, sən birinci remixi eləmişsən.
Və remixi Şəhriyar eləyir, bayaqdan görürsən. DJ-dir, əsl DJ odur. Şəhriyar. Yo, gözəl işlərə imza atırlar. Mən son zamanlar izləyirəm onların işini. Çox gözəl, çox zövqlü işlərə imza atırlar. Ha, ona görə alqışlayıram. Kənan əcdahadır, əcdahadır maşallah. Şəhriyar, ifalardan doymadıq. Mən arzu edirəm ki, inşallah növbəti dəfə verilişə qonaq gələndə, o söz verdiniz, o maraqlı bir layihə ilə qonaq gələndə, sən artıq subay Şəhriyar kimi yox, ailə həyatı qurmuş, tam xoşbəxt olan Şəhriyar İmanov kimi gələsən. Təşəkkürlər. Arzu edirəm ki, necə ki sənətində uğurlar əldə edirsən, elə də gözəl həyat yoldaşı olasan, aylar ötsün, ata olasan və o sevgini, o sevinci yaşayasan ki, yeni, təbii ki, maraqlı ideyalar gəlsin və bu istedadlı tarzənlər yetişdirəsən inşallah. Təşəkkürlər. Çox sağ olun, Nəsib bəy. Mən də sizə təşəkkürüm bildirmək istəyirəm bu gözəl sözlərə görə, bu dəvətə görə və bu cür pozitiv ab-havanı yaratdığınıza görə. Və əlbəttə ki, bu ab-hava çox önəmli bir şeydir. Biz ifaçılara təsir edən bir şeydir ki, bacardığımız qədər belə ifalar ortaya çıxarda bilirik. Dərin təşəkkürümü bildirmək istəyirəm və inşallah söz verdiyimiz kimi gələn görüşlərdə İnşallah, inşallah və bəbir-bəbirliyə və bəbir-bəbirli və şükür qardaşıma çox-çox təşəkkürümü bildirmək istəyirəm. Onlar hər zaman mənimlədir və bizim həm dostluğumuz, həm sənət yoldaşlığımız var. Var olsunlar, sağ olsunlar. Təşəkkürlər. Təşəkkürümü bildirmək istəyirəm. Və çox istedadlı virtuoz Tarzən xanım, Humay Qədimova, təşəkkürlər. İfaçılığı da çox uğurlu alınır. Təşəkkürlər bu axşama görə. Təşəkkürlər. Mən qısa deyəcəm, çox sağ olun, minnətdarımı bildirəm. Hər zaman diqqət göstərirsiniz, belə deyək də. Bizi öz ailəniz kimi, mən Xəzər televiziyası, bəli, ailəmizin Xəzəridir. Mən hər zaman bu kanaldan nəvaziş görmüşəm, diqqət görmüşəm və hər birinizə başda rəhbərliyi olmalı. Təşəkkürümü bildirəm. Var olasınız. Və üç cəngavər. Şeron qrupu. Şeron qrupu. Sizin sağollaşmağınız mahnı ilə olacaq. Mahnı ilə olacaq, amma ondan əvvəl təbii ki, biz də dərin təşəkkürümüzü bildiririk ki, belə gözəl veriliş təqdim etmişsiniz və hər zaman kimi Şəhriyarın sözünə qüvvət, doğrudan da pozitiv verilişdir. Bu pozitivliyi bizə bəxş etdiyiniz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Var olasınız. Nəsib olsa layihəsinin baş sponsoru Zinka Mega balıq yağı. Təbiətdə omega 3-ün əsas və yeganə mənbəyi zinc omega balıq yağıdır. Uşaqların normal sağlam inkişafı üçün balıq yağı olduqca vacibdir. Balıq dadmayan zinc omeganı uşaqdan böyüyə hamı ürəklə içə bilər. Amma düşünsəniz ki, niyə balıq yağı balıq iyi vermir, bunu da yoxlamaq istəsəz, o yağı açın, bir müddət ağzı açıq qalsın, görəcəksiniz ki, kəskin dərəcədə balıq iyi otağı bürüdü. Odur ki, iştahını artıran, tərləmənin qarşısını alan, göz yorğunluğunu aradan qaldıran zinc omega balıq yağları ilə uşaqların immunitetini daha da gücləndirin. Təşəkkürlər. Baş sponsorumuz zinc omega-ya. Bizim rəngarəng sponsorumuz. Sopsan, təşəkkürlər. Bahar Sopsanla daha gözəldir. Həyatımıza rəng qatan Sopsan boyaları bahara özəl endirim kampaniyalarına start verdi. Daxili fasad boyalarına, lak və dolğulara, dekor boyalarına, keramika yapışdırıcılarına, tez quruyan boyalara, granit mərmər kleyi və digər bütün məhsullara həmçinin ustalar üçün xüsusi endirim və sürətli çatdırılma ilə Sopsan boyaları baharınızı daha da rəngarəng edəcək. Qaynar xətt, ulduz 45-45, Sopsan. Dünya boyandıqca gözəldir. Bizim təşəkkürlərimiz var. Türkiyənin məşhur mebel brendi Fuga Mebelə sponsorumuz. Təşəkkürlər. Fuga Mebeldə 2017-ci il kolleksiyalarına 40% endirim kampaniyası hələ də davam edir. Tələsin, siz də rahat mebellərə sahib olun. Və növbəti sponsorumuz Qaracaya. Təşəkkürlər. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Qaraca mağazalarında. Paylaşacağımız çox şey var deyən Qaracaya bir daha təşəkkürlərimiz, dəstəkçilərimizə təşəkkürlərimizi bildiririk. Ülvi Zaur Məlik, Şeron qrupu 3 cəngavər, sənətində də öz sözünü deyən, indi isə axarıncı sözümüzü də onlar söyləyəcək, bütün telli qızlara həsr olunur. Ay telli qız, başda telli borçalı olmaqla. Gecəniz xeyrə qalsın, nəsib olsa görüşərik dostlar. Sözümə inanay qız, getmə dur dayanay qız.